Dostlar, az öncə Biləcəriyə bir yaşlı nənə gətirdim, düşürdüm. Minəndə Hacı Şahın xutbəsinə qulaq asırdım. Yolda gördüm nənə ağlayır. Özüm pis oldum. Da xutbənin səsini aşağı elədim. Nənə dedi dəymə, qoy oxusun. Dey, danışsın. Sual soruşdum nənə, niyə ağlayırsan? Nəsə bir köməyimiz dəyə bilər. Dedi, mənim bir yoldaşım var idi. 5 il bundan qabaq ürək tutmasından rəhmətə getdi. Üstündən bir il keçmişdi, oğlum deyir, qəzaya düşdü. Deyir, getdim hacının yanına ki, dolana bilmirəm, çətindir vəziyyətim. Deyir, hacı hər ay bizə kömək eləyərdi. Ya ərzaq, ya produkt. Hər ay bir nəfərlə göndərərdi, deyir, ya özü deyir, kart atardı, pul atardı. Deyir, deyir hacı öləndən sonra deyir mən küçələrdə bizon qutusu yığıb satmağa başladım. Deyir oğul Allah deyir belə insanları tarixdə 100 ildə bir yaradır. Dəymə qoy oxusun. Allah Hacı Şahinə rəhmət eləsin. Bunu sizə ona görə paylaşdım ki, dostlar, Ramazan ayıdır. Maksimum bacardığınız qədər ətrafınızdakı yoxsullara, kasıblara kömək eləyin. Kartını istədim, vermədi nənə, Allah ömür versin. Edilən yaxşılıq heç vaxt unudulmur. Allah hər kəsə kömək olsun. Ətrafınızdakı yoxsullara kömək olun, dostlar.